Çor yola gelmeli yine çar namıcı. Xətrüzü sə dəyəndə inciyirsiz. Bilmirəm siz hələ nəyirsiz. Gah dərədən, gah da dağdan deyirsiz. Gəlmişsiz siz hansı qərarla bugün? Siz gəlmişsiz hansı qərarla bugün? Baba Mirzə 50 deyir, 100 deyir. Bəhman kimdir gəlir məni göz deyir. Ağa Mirzə hər nə deyir düz deyir. İşləyirəm sən olmağarla bugün. İşləyirəm oynasana. Təsəvvür etsən, ölüsən nə deyir? Məndə qulaq açmı səbri dözümə. Mən heç inanmıram bugün gözümə. Söhbət eləyirəm bu xiyarla bugün. Söhbət eləyirəm bu xiyarla. Təsəvvür etsən, ölüsən mən diri. Tülkü yenə əsəbləşdirir şiri. Dəyişdirirəm adımı bunlardan biri. Kəllə kəllə gəlsə vüqarla bugün. Kəllə kəllə gəlsə vüqarla. Ədəb sözü. Vüqarımızın var nə qədər nöqsanı. Mən istəyirəm bağlayım bu mehmanı. Toyda mənə sən ol xiyar oğlanı. Toyda mənə xiyar deyən oğlanı. Doğrayaram sən ölmüş arnam bugün. Doğrayaram sən. Ay şahı söz deyərək gəlib dur hala. Bugün oğlan dögül kim verib dala. Bir dənə taksi varmı mənə vağzala. Bir dənə taksi mənə aparsın vağzala. Buxar xanım gəlir qatarla bugün. Buxar xanım gəlir qatarla. Qara qaram mən bunların xanını. Görüm belənçik bunun imkanını. Bu hər günün almalıyam canını. Kuzunu bırak düz canavarla bugün. Kuzunu bırak düz. Karşıladın rüfet soranla. Yola gedinir sen de şahit konağla. Aydın sana dedim içme arağla. Eve gedeceksen sonra divarla bugün. Sonra eve gedeceksen. Ay ağa yaşın çoktu yaş mı götür gaz. Sonra o birisi kardeş mi götür gaz. Kiş damarım tuttu baş mı götür gaz. Gelsen oynama o damarla bugün. Gelsen oynama o damarla. Yaman yerde düşmüşsen probleme. Eşittim işe düzelim. Dağdaram beynimi makarna bugün. Beynimi dağdaram makarna. Ay bugün ben hazırım durum dilim değil. Ben demirəm meyxanada sökülecek. İnşallah amirle sökülecek. İnşallah amirle sökülecek. Maşını tuş gelirdi katarla bugün. Maşını tuş gelirdi katarla. Ay ben hazırım durum diyeyim değişme. Lazım oldu lazım olmayan. Sözümə girişmə, ağam mirzə bir də lüfədə ilişmə. Uyduraram qazıbı atarla bugün. Uyduraram qazıbı atarla bugün. Xəstələrin dərdinə dərman tapıb. Mən istəyirəm söz deyən oğlan tapıb. Gedim bala kərmi mən ardan tapıb. Söz deyirəm manqol taparla bugün. Söz deyirəm manqol taparla. Can deyənə sözüm mənim can gəlib. Kim ki qan deyib ona qan qan gəlib. Ay ağa bura Əhmədli mehman gəlib. Gəlmisən hansı ixtiyarla bugün? Gəlmisən hansı ixtiyarla? Ay dedim ki yola gedib kəniylə. Əhmədli mehman məşəbəşəniylə. Bunlar bugün boksa çıxın məniylə. Bunlar bugün boksa çıxın məniylə. Uyduraram bunu bilirlarla bugün. Uyduraram bunu bilirlarla bugün. Əhmədli mehmana rüfət köməkdir. Bizim çeyin nərdə qoca məlikdir. Rüfət xaldı xaldı rüfət deməkdir. Xalq yaşayır bu cür şüvarla bugün. Xalq yaşayır bu cür şüvarla bugün. Məcburam çıxır rüşbədin çatmıyır neyi. Gərəkdür ehsan viyisin kəvləyi. Gərəkdür ehsan viyisin kəvləyi. Səni qurudubdur köpəy oğlun şeyi. Gəlmisən toya zəhrimarla bugün. Gəlmisən toya zəhrimarla. Mələ bitim söz deyəcəklər bular. Böyük küçük göz deyəcəklər bular. Nə qədər durub döz deyəcəklər bular. Xumar xanım gəlib xumarla bugün. Xumar xanım gəlib xumarla bugün. Məcburam ki mən də deyim meyxana. Yol vermə bu qardaş nöqsana. Yol vermə bu qardaş nöqsana. Doğuşana bax doğuşana bax doğuşana. Yola gedmir ad canavarla bugün. Yola gedmir ad canavarla. Ağabey səni tutaram bir kola. Gəlməyinə birgə qədər fütbola. Yəqin bunlar gedməyəcəklər yola. Çobudu qoymuşam bu çubarla bugün. Çobudu qoymuşam bu çubarla bugün. Çobud nədir deyirdin day mənə. Otur yer bu olmayacaqsan tay mənə. Getirmə söz bir stəkan çay mənə. Gedib getirirəm samavarla bugün. Gedib getirirəm samavarla bugün. Gedib getirirəm samavarla. O meyxanalar olub mənim dilimdə. Kim deyəcəkdir mənim istilimdə. Yufkam hazırdır mənim əlimdə. Ay şəllənirəm sevgili yarla bugün. Şəllənirəm sevgili yarla bugün. Ah
qiyamətdə qulaq batar həşirdən Ölülər də xort deyəcək qəbirdən Neynəmisən xuda yolunda birdən İmam gələydi Zülfüqarla bugün İmam gələydi Zülfüqarla bugün Süzəl Deyən görək mən deyirəm mağami Eşid ginəm mənim kimi avami Sənim dedikün ay vuqaru imami Gözləyirik biz intizarla bugün Gözləyirik biz intizarla bugün Danışmaram dərdi qubarla bugün Danışmışam dərdi qubarla bugün Ay Süzəl sənətkar deməkən nə var ki? O qədər şablon var deməkən nə var ki? Ardalıca dar deməkən nə var ki? Siz oynuyursunuz xiridarla bugün Siz oynuyursunuz xiridarla bugün Ay mən müminəm namazlarımı saz qalab Mən müminəm namazlarımı saz qalab 17 rükətdən nökün az qalab Məni düzət mən min rükət Məni düzət min rükət namaz qalab Əhdələdim pərverdigarla bugün Əhdələdim pərverdigarla bugün Həmən aydın əmşə olub bəstəsi Aydın olub meyxananın xəstəsi Ağıya demək onlar musiqi xəstəsi Ağıya demək onlar səsin xəstəsi Bax Bayat üçünə salıbdı tarla bugün Bayat üçünə salıbdı tarla bugün Bu qur məscidi viral, nə də zahid